Carl Sagan deyirdi: "Biz ulduz maddəsindən yaranmışıq və bəzən də daha sadə şəkildə belə də ifadə olunur: biz ulduz tozuyuq." Kainatın qədim ulduzlarından gələn bu kiçik hissəciklər indi bizim içimizdədir. Hər nəfəsimiz, hər düşüncəmiz, hər anımız ulduzlarla bağlıdır. Bennu asteroidi və həyatın mənşəyi. NASA'nın 2023-cü ilin sentyabrında Osiris-Rex kosmik gəmisi tərəfindən Bennu asteroidindən gətirilən nümunələrin analizi həyatın əsas ingrediyentlərinin erkən Günəş sistemində geniş yayıldığını göstərən əhəmiyyətli məlumatlar ortaya qoydu. Alimlərin sözlərinə görə Bennu sadəcə daş və toz yığını deyil, o həyatın yaranması üçün vacib olan ilkin kimyəvi maddələrin zaman kapsuludur. Bennu asteroidinin nümunələri üzərində aparılan son analizlər həyatın mənşəyi haqqında inqilabi məlumatlar ortaya çıxarmaqdadır. 2025-ci ilin sonlarına qədər əldə edilən nəticələr göstərir ki, yer üzündə həyatın başlamağı üçün lazım olan əsas xam malın böyük hissəsi kosmosdan gətirilmiş ola bilər. Bu kəşflər həyatın başlanğıcı ilə bağlı uzun illərdir davam edən suallara yeni işıq salır. Alimlər Bennu nümunələrində həyat üçün kritik əhəmiyyətə malik olan molekullar aşkar ediblər. Bu tapıntılar göstərir ki, Bennu sadəcə daş yığını deyil, kosmosun qədim kimyəvi laboratoriyasıdır. Zülalların qurulması üçün lazım olan bu maddələr nümunələrdə bol miqdarda tapılıb. Bu həyatın ilkin mərhələlərində lazım olan kimyəvi reaksiyaların asteroidlərdə formalaşmış ola biləcəyini göstərir. DNT və RNT-ni kodlaşdıran 5 əsas nükleobaza adenin, guanin, sitozin, timin və urasil hamısı Bennu nümunələrində aşkar edilib. Bu isə genetik materialın tərkib hissələrinin kosmosda öz-özünə yarana bildiyini göstərir. Ən böyük kəşflərdən biri isə ribozanın tapılmasıdır. Riboza RNT-nin onurğa strukturunu yaradan şəkərdir və həyatın əsas genetik sistemi olan RNT dünyası nəzəriyyəsini güclü şəkildə dəstəkləyir. Başqa sözlə, genetik həyatın ilkin forması üçün lazım olan bütün hissələr Bennu kimi asteroidlərdə mövcud olub. Bugünkü Bennu quru, tozlu və havasız bir asteroiddir. Amma onun tərkibində tapılan minerallar göstərir ki, keçmişdə Bennu və ya onun qopduğu ana cisim geniş suya sahib olub. Çünki gilli minerallar və fosfatlar yalnız su olan yerlərdə formalaşır. Bu xüsusi fosfat birləşməsi alimləri heyrətləndirib. Belə bir mineralın yaranması üçün duzlu su okeanı və ya hidrotermal mühit lazımdır. Bu cür mühitlər həyatın yaranması üçün ideal hesab olunur. Çünki burada istilik, enerji, su və kimyəvi maddələr eyni anda mövcud olur. Yəni Bennunun ana cismi Günəş sisteminin ilkin dövrlərində mini okeanlı bir dünya ola bilərdi. Nümunələrdə qeyri-adi bir üzvü maddə tapılıb. Alimlər buna zarafatla kosmik saqqız deyirlər. Bu maddə karbon, azot, oksigen və digər elementlərdən ibarət mürəkkəb polimer quruluşudur. Bu cür maddələr əvvəllər meteoroidlərdə belə aşkar edilməmişdi. Bu o deməkdir ki, Günəş sistemi yaranmazdan əvvəl belə kosmosda çox mürəkkəb kimyəvi proseslər baş verirdi. Bennu nümunələrində tapılan bəzi toz hissəcikləri Günəş sistemindən daha yaşlıdır. Bu hissəciklər uzaq ulduzların, o cümlədən supernovaların partlayışı nəticəsində yaranıb və milyardlarla il əvvəl kosmosa səpələnib. Bu ulduz tozu həyatın mənşəyini anlamaq üçün son dərəcə dəyərlidir. Çünki yer kürəsi hələ mövcud deyilkən belə bu hissəciklər kosmosda dolaşırdı və sonda asteroidlərin tərkibinə daxil olmuşdu. Bu kəşflər nəyi dəyişir? Bu nəticələr panspermiya fikrini gücləndirir, amma bir düzəlişlə. Həyatın özü kosmosdan gəlməyib, lakin həyatın yaranması üçün lazım olan maddələr kosmosdan gətirilib. Erkən yer formalaşdığı zaman asteroid bombardımanı həyatın ingrediyentlərini planetimizə yağış kimi səpib. Suyun tərkibi, nükleobazalar, amin turşuları, fosfatlar, şəkərlər və mürəkkəb üzv maddələr planeti probiotik şorbaya çevirmiş ola bilər. Alimlər indi bu molekulların yer səthində həyat yaratmaq üçün necə birləşə biləcəyini araşdırırlar.
Xüsusilə də RNT dünyası nəzəriyyəsi bu kəşflərlə daha real görünür. Bennu ilk deyil. Keçmişdə də yerə dünyadan daha yaşlı və həyat izləri daşıyan meteoroidlər düşmüşdü. Keçmişdə yerə düşən bəzi meteoroidlər dünyadan daha yaşlı olub. Bir çox meteoroidlər Günəş sistemindən də qədim olan ilkin toz və kristallar daşıyır. Bu maddələr ulduzların partlaması nəticəsində yaranmış və daha sonra kosmik toz şəklində planetlərin formalaşmasında iştirak etmişdir. Buna görə də bir çox meteoroidlərin yaşı 4,5 milyard ildən daha çoxdur. ...1969-cu ildə Avstraliyaya düşən meteoroidin tərkibində çoxlu üzv molekullar, amin turşuları, şəkərvari birləşmələr, hətta bəzi izotop analizlərinə görə yerdən daha qədim kosmik toz hissəcikləri aşkar edilmişdi. Bu kəşf alimlərə göstərdi ki, həyatın tərkib hissələri kosmosda geniş yayılıb və yerə belə materiallar meteoroidlər vasitəsilə daşına bilər. Mars meteoroidi ilk dəfə 1984-cü ildə Antarktidada aşkar edilmişdi. 1994-cü ildə isə NASA tədqiqatçıları onun daxilində qeyri-adi karbonat strukturlarını və maqnetit kristallarını araşdırmağa başladılar. Bu analizlər nəticəsində 1996-cı ildə həmin meteoroiddə mikroblara bənzər nanomiqyaslı formaların ola biləcəyi iddia edildi. Onun daxilində karbonat qalıqları, mikrob formalarına bənzəyən strukturlar, üzvü molekullar tapıldığı üçün uzun müddət Marsda qədim həyat ola bilərdi nəzəriyyəsi müzakirə edildi. Bu iddia tam təsdiqlənməsə də, meteoroidlərin həyat üçün lazım olan kimyəvi maddələri daşıya bildiyini göstərən mühüm nümunədir. Həm Bennu asteroidindən gətirilən nümunələr, həm də keçmişdə yerə düşən qədim meteoroidlər göstərir ki, həyatın əsas kimyəvi maddələri kosmosda geniş yayılıb. Bu maddələr yerin yaranmasından çox əvvəl mövcud olub. Həyatın başlanğıcı bəlkə də asteroid və meteoroidlər vasitəsilə yerə daşınıb. Bəzən göyə baxanda özümüzü çox kiçik hiss edirik. Lakin Bennu kimi asteroidlərdən gətirilən bu kiçik toz dənələri bizə tamam başqa bir həqiqəti xatırladır. Biz kainatdan ayrı deyil, onun bir parçasıyıq. Biz ulduz tozuyuq və yenidən ulduzlara çevriləcək bir yolçuyuq. Həyatın başlanğıcı sadəcə yer üzündə baş vermiş adi bir proses deyil. Bəlkə də milyardlarla il əvvəl başqa ulduzların içində başlayan uzun bir səyahətin davamıdır. Bəlkə də indi nəfəs aldığımız hava, toxunduğumuz torpaq, hətta düşüncələrimiz belə kainatın uzaq nöqtələrində yanıb sönən o qədim ulduzların bizə mirasıdır. Bu kəşflər yalnız elmə deyil, həm də insan kimi kim olduğumuza dair anlayışımıza işıq tutur. Çünki həyatın mənşəyini axtardıqca əslində öz köklərimizi axtarırıq. Bəlkə də bir gün anlayacağıq ki, kainat bizdən uzaq deyil, kainat elə içimizdədir. İzlədiyiniz üçün təşəkkürlər.